Dedikoduçular sizin bugün dedikodunuzu eləməyiblər. Bilmirəm, amma görə bizim dedikoduçular kimin dedikodusunu etdi? Üzünü görəyə, gül çöhrə. Şəkər buraya dönmüsən. Haralardasan? Depresiyondayam, ay Gülməmməd. Ah, Kərimin depresiyonunda. Sən elə orada qalmışsan. İki göyərçin qovuşanı xoşbəxtlikdən səhər yeməyi ilə axşam yeməyini səhv salıblar. Axşam da günlərin yadına düşür ki, diyetdədir. Otururlar qatıq çörəyə. De görüm, başqa nə var nə yoxu Xəzərdə? Sənə kimdən xəbər verim? Aytəkindən. Bu həftədə yenə bəzənib, düzənib, düşüb çöllərə. Gedib qaynanasının sevimlisi Sevdagilə. Evdəkiləri salamlayar salamlamaz, başları qarışıb qeybətə. Sevdanın piroqu yanıb, külə dönüb. Hələ piroqumuz hazır deyil, Sevda. Yaddan çıxıb, yalar birdən, gedin görün o piroq yanıb, yoxsa yox. Aytəkin də bu dəfə qalıb aç. Sevda da başına döndüyüm, çayın içinə bir-iki kartoşkadan atıb, verib də Aytəkini yola. Ay Gürməmməd, Aytəkinə heç nə olmaz, onun indiyənə qədər yedikləri bəs eləyər ona. Sən de görün bu ay zar nağarı, 5-5-ə vura bilir heç olmasa. Zardı da, show biznes cəmatını yığır hər gecə ətrafına vurçatlasın qurur. Vurçatlasından qalib çıxanlar düşür gündəmə. İndi də başlayıb barmaq izi ilə fala baxmağa. Boy, boy, ada, bu da təzə metoddur. Ay Gülməmməd. Deyirəm, gedim mən də, bəlkə bəxtim açdı. Səni deyə bilmərəm, bu dəfə Şəbnəm Tovuzlunun bəxti taleyindən danışam. Çox da mən də tanıyıram. Hələ üstəlik, Damlaya da söz atıb. Şəbnəm 3 ildir, 4 ildir populərdir, Damla 2 ildir. Vüsal Əliyev gəlir. O gündə, illər sonra Vüsal Əliyev 5-də 5-də peyd ol baxı. Dikilən bu gözlərimi. Başına döndüyüm zarda fürsətdən istifadə edən kimi bir dənə selvi çəkib, yeni paylaşım Instagramda. Rəylər var ha, sayı, kəllə çarxı çıxıb. Qardaş, bu insan çox məşhur adamdır. 3126. Hər şey daxilə gələn tolik bir tarix yazır ki, gəl görəsən. Şov biznes aləminə bir vəlvələ salıb ki, oba köçüb, yurdu qalıb. Deyirəm, Xəzər ailəsinin də bu mehriban qızları var, ha. Ona yaman dəstəkdiləri. Xayiş edirəm, uşaqlar bir dənə sərfit verin ona, təcili bir... Məndə də. Mövzusu şov biznes əhlinin xeyriyyə əməlləri ilə olan verişdə efirə zəng edən tamaşaçı od püskürdü. Ağır yanı xəsarət alan bu təranə ilə olsa, inanmıram ki, bir ayda bundan sonra hələ qoşa gəlsinlər. Ünvanım dedi, hər dəqiqli gəldi. Sən hələ Nasbəri üçün qurduğu cəhcəlalı görməmsən. Dostaliyeva üçün bir taclı zəhd etmişdi ki, gəl görəsən, qaşların ışıltısından adamın gözləri qamaşırdı. Sən hələ de görüm, boğcası ənənə ilə dolu olan Leyla nə inir? Nə edəcək? Boğcasını alıb əlinə düşüb çöllərə. El-el, oba-oba gəzə-gəzə çəkməyə toy axtarıb. Az gedib, düz gedib, dərə təpə düz gedib, gedib çıxıb Antaliyaya. Ürəyində bir, iki sayıb, sarayın qapısını açıb içəri girən kimi, görüb kimin toy olsa yaxşıdır. Kimin? Bizim rejissor Sevincin. Sevincini Türkiyədə axtarıb tapan Sevinc özünə bir toy edir ki, gəl görəsən, toyda nə desən tapmaq olardı, təkcə yeməkdən başqa. Allah xoşbəxt eləsin. Belə sağ əlim mənim başıma. Yaxşı, de görüm Xəzər mağazində nə var, nə yox. Nə olacaq? Nə az, nə çox. 9 ballıq zəlzələ söz birləşmələrinə qafiyə tapmaq üçün düşüblə şov biznes əhlinin canına. Şov biznesdə olanlar mağazinin müxbirlərini, operatorları Şahini görən kimi gizlənməyə yer axtarırlar. Hə, keçən dəfə də müğənnilərdən sığortaladıqları bədən nahiyələri soruşurdular. Təzə bazarda, ürəkində çiyirdi qəqəşi. Hələ, xalq artistləri ilə Aygün Kazımova ilə Brilliant Dadaşovanın barışıq xəbərinə. Brilliant xanım Xəzər mağazində aydınlıq gətirirdi. Mən deyir ki, mən o adamlarla duet oxuyaram, ya da ki, səhniyə çıxaram. Sən de görüm, oyan Azərbaycanda nə var, nə yox. Həftənin bombası elə orada patlayır da. Samiral da o verilişin qonağıdır. Gedək, baxaq görək, orada nələr baş verir. Getdik!